Hər kişinin öləndən sonra qəbri üstə ağlayası bir gözəl, qara paltarlı qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq? Yad mı olacaq? Bəlkə bu dünyada sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını qəbrində qurcalanıb deyəcəksən. İlahi, illər boyu ağlatdığım bu qadın görən necə saxlayıb bu qədər göz yaşını. Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdini? Bu qadın baş daşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın, kiri, kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Baş daşımı bəsdir bastın bağrına.